Masallı sakini 6 il öncə evindən 35 min manatlıq qızıl ziynət əşyalarını oğurlayan şəxslərin hələ də həbs edilməməsindən şikayətçidir. Məcra TV-yə müraciət edən Masallı rayon Yeyənkənd kənd sakini Müslüm Məmmədov və həyat yoldaşı Mənsumə Məmmədova 2017-ci ilin iyulun 10-da evlərindən 35 min manat dəyərində qızıl ziynət əşyalarının oğurlandığını bildiriblər. Mənsumə Məmmədova deyib ki, onlar toya gedərkən soyuducuda saxladığı qızılları oradan çıxarıb və özünə lazım olanını götürərək taxıb. Qalan qızılları isə mətbəxdəki şkafa qoyub. Toydan qayıtdıqdan sonra isə qızılların oğurlandığı məlum olub. Onlar dərhal hadisə ilə bağlı Masallı polis şöbəsinə müraciət ediblər. Lakin həmin vaxtdan indiyə kimi Masallı rayon polis şöbəsinə gedib gələn zərər çəkmişlər hələ də oğurların azadlıqda gəzdiyini deyib. Müslüm Məmmədov məsələ ilə bağlı indiyə kimi dövlət qurumlarına 650 dəfə məktub göndərdiyini bildirib. Zərər çəkmişlər deyib ki, qızılları evlərindən elə öz qohumları oğurlayıb. Onlar həmin şəxslərin adlarını da polisə təqdim ediblər. Biz adları hallanan şəxslərin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı Məcra TV-nin təqdim etdiyi süjetdə şikayətçilərini öz dilindən eşidin. Salam, mən Masallı rayonunun Yeyən kəndində yaşayıram. 7 ildir mənim qızıllarımı oğurlayıblar evdən. Qızılları oğurlayanlar da yaxın adamlarımızdır, qapı qonşularımızdır. Bizim gəzmədiyimiz qapı qalmayıb. Dünyanı gəzmişik. Ondan köhnə polis İdarə şeyləri var idi, işçiləri vardı. Havil Əmrəslanov, İntiqam, Anar, Habil, ondan sonra Polad, Pərviz Məmmədov. Onlar mənim işim açılacaqdı, onlar mənim işimin yolunu kəsdilər. İndi gələn işçilərin də yanına gedirik, bizim işimizə baxmırlar. Açılmır bu iş, bu ölüm işi zadı deyil ki. Nə qədər qızıllarınız gedir? 40 min manat, 35-40 min manat deyirəm. Amma ki, qiyməti çox olar. Çünki indinin qızıllıdır, qədim qızıllardır olar. 40 ilin, 50 ilin qızıllarıdır o qızıllar. Artıq neçə ildir qızıllar oranı? 6 ildir. Bu iyulun 10-da 6 il olacaq. Mən xahiş edirəm, mən qızıllarımı tapsınlar, versinlər mənə. Bizim... Azərbaycanda elə bir orqan qalmayıb ki, oranı gəzməyək. Hüquq işçilər olmayıb ki, oranı biraz edirəmək. Bütün Azərbaycan daxilində olan hüquq mühafizə orqanlarının hamısına müraciət etmişik, amma bizə rədd cavab veriblər, biz bu işə baxmayıblar, baxmaq da istəmirlər. İstəyirlər ki, hələ biz kənarlaşaq bu işdən, bu işin adını tutmayaq, rəislər də polis şöbəsində otursun, öz yerində, öz rahatça istirahatlığını eləsin. Xahiş edirəm, bizim qızılların tapılmasında bütün Respublika özü bilir. Çünki mən 650-yə yaxın məktub göndərmişəm. Respublika hüquq mühafizə orqanlarının qəbulunə 650 dənə məktub, telegram və məktub göndərmişəm. Heç birindən bizə cavab gəlməyib. Bu məktubları kimə verirlər, hara verirlər, kim oxuyur, necə cavab verirlər, bizə məlum deyir və bizi qəni eləmir. Biz görməmişik o məktubları. Xahiş edirəm, məktublara görə, bizim itən qızıllara görə, hüquq mühafizə orqanları bir cana gəlsin, hərəkətə gəlsinlər, bizim oğurluq hadisəsini açsınlar, bizi şad eləsinlər. Mənim sözüm Kəmran Əliyevədir. Çünki o mənim yoldaşıma deyib ki, Vəli Mustafayev, niyə bunların işini açmırsan? Deyib ki, açılası işdir, açacam. Kəmran... Baş prokurordan söz etdir. Baş prokurora deyirəm. Sözüm onadır. O bizim böyüyümüzdür, hər şeydə o yola qoyur. Ondan xahiş edirəm, mənim işimi açsın. O açsın bizim işimizi. Bizi kömək o eləsin. Siz deyirsiniz, cənab nazirin qəbulunda olmuşsunuz. Bəli, mən mart ayının 30-da Vilayət Eyvazovun qəbulunda, Lənkəran şəhərində qəbul eləyim məni. Mənə söz verir ki, sənin bu işimi bir açacaq. O, 3 ay keçəndən sonra mən tezdən Kəmran Əliyev cənabları Masallı rayonunda, prokurorluqda iyunun 17-sində hətta mən ona dedim ki, söz vaxtına çəkər. Bizim qızıllar da 17-ci iyun 2017-ci ildə itmişdir. Bu gün də 17-ci iyun 2022-ci ildir. Bizim qızılları xahiş edirəm, tapıb bizə verməyəcək, sizə xahiş edirəm. O da bizim Masallı prokuroru
Bəli. Vəli Mustafayev yoldaşlar xəddini dedi ki, ay Vəli müəllim, axı bu kişi danışdığı vəziyyətə baxıram, görürəm bu iş açılıb. Bəs siz bunu niyə açmırsınız? Nəyə görə bunu saxlayırsınız? Açın bu kişinin işini, qoy çıxsın gəlsin işinə. O da 4 aydan yuxarıdır ki, o Kamran Əliyev gedibdi, amma heç bir kəs mənim qapımı açıb, nə bir kəlmə söz deməyib, nə də heç dil mənə deməyib. Hətta bundan sonra da mən resmi rayonun baş icra hakimi, onun da qəbulunda oldum. O da mənə dedi ki, oğul ged bu saat polisə sənə əfindədirlər, ged gözətdiyilər səni. Mən çıxdım, gəldim, evə gördüm, nəinki polislər, heç üstündən 3 ay keçib, yenə də heç bizi gəlib saymır, bizə baxmır, bizi tanımırlar. İstəmirlər ki, o qızıllar tapılsın. Onun mənası nədir, mən bilmirəm. O oğrularla onların nə münasibəti var, mən onu bilə bilmirəm. Siz deyirsiniz ki, mən bilirəm kimlər oğrayıb qızılları, onların adlarını vermişsiniz polisə. Mən bilirəm adlarını, mən qızıllarımı oğrayıb Elvar Bağırov. Onun oğlu Arvadı, Mirbani, oğlu Asiman, qardaşı qızı Könü, Həqani. Mənim qızlarımı bunlar oğurlar. Bu şəxslərin adını polisə vermişsiniz də? Bu şəxslərin adını polisə vermişik, polis onları müdafiə edir. O günlərdə biri ora zəng eləyib ki, mən belə çəkiliş eləmək istəyirəm. Siz nə deyirsiniz? Qayıdıb deyib ki, onların dedikləri adam deyil, onların oğurları başqalardır. Bizim oğurlarımız onlardır. Biz, mən özüm bilirəm. Mən balıcı uşaq deyirəm, mənim 65 yaşım var, Elvin müəllimin 35 yaşı var. Mən 35 il ondan böyüyəm, ağlım da ondan, ağlımdan böyüdü. Nə olsun üniversitet qutaranda? Mən bilirəm ki, hərəkəti ilə, götürü ilə, qoyu ilə, yerişi ilə, məni varatanı elə açır bu adam, dəmir varatanı. Varatanın cültüsü çıxmır. Kamera, bu çəkiliş zamanı, polisin burada olan vaxtı, deməli, bu iş kamera daxilində olubdur. Onların özünün kamerası var, birini də bizim həyətə qurmuşdu kameranı. Həmən günü mən polis Pərviz Məmmədova dedim ki, Pərviz müəllim, sən gəl kameranı aç, o olsun, sən ol, mən olun, bir yerdə kameraya baxaq, mən 5 gün müddətinə baxım kameraya. 5 günə, artıq istəmirəm. O 5 gün içində əgər burada oğurluq olmayacaq, görüşməyibsə, mənə heç də lazımdır. Ondan da mən yığışdırıram bunu. Amma kameranı Pərviz açıb baxıb özü və həmin oğlanla, Elvar Bağırovla açıb baxıblar, kimin də olduğunu Pərviz Məmmədov bilir. Bizim bu işin bu yerə qalmasının da səbəbkarı Pərviz Məmmədov. Kimdir ki o adam? O, Boradiyə şəhər polis şöbəsinin rəisidir. O belə işi apardığına görə, təzə polis onu xoşu gəldiyinə görə onu polis şöbəsinin rəisi verir. Boradiyə şəhərinə polis şöbəsinin rəisi verir. Belə işlərinə görə. Yaxşı iş apardığına, oğrunu tapmadığına görə də, oğrunu tapmadığına görə onu polis şöbəsinin rəisi veriyor. Aydın. Amma buyur. Biz şöbəyə gedirdik yoldaşımla, ikimiz idi, gün orta vaxtı idi. Aşağıda pilləkən var, birinci mərtəbədən yuxarı qalxmaq üçün. O da növbətçilər tərəfdən gəlirdi. Elə bil, sən də görmüşsən, mən də görmüşəm, bu da görmüşəm, məsəl üçün deyirəm. Amma mən, biz yalancı döyürük, ağzımızdan çıxan sözlə hansı doğrudur. O da o tərəfdən gəlirdi, şapqası da əlində. Qayıtdı bu, görüşdü Müslüm, görüşdü ondan. Dedi ki, ay, Pərviz, bizim işimiz nə oldu, niyə açılmadı? Qayıtdı, dedi ki, bizə bu ayda pul gələcək. Bax, and olsun ölə nərmi ruhuna. Yalan desəm, sabaha çıxmayın. Qayıtdı, dedi ki, o daha bu ayda bizə pul gələcək. Qoy, biz o pulu da ala, ondan sonra sizin işiniz açılacaq. Əlində belə elədi. Yəni, pulu kim göndərəcək bulara? Pulu bular, Elvar gibi göndərilir, Rusiyadan göndərilir. Biz bir dəfə üçüncü müstəntiq Şahbala müəllim, bizim o həm onların, həm bizi çağırıb, üzləşmə aparırdı otaqda, həm bizdən izahat alırdı. İzahat alanda burada mübahisə oldu, mübahisə alanda Elvar Azadı Bağırov dedi ki, mənə bax, sən o qızılın üzünü görsün, onda məni sayarsın. O qızıl məndədir. Mənə deyirsən, göstərdir. O qızıl məndədir, dayan bir dəqiq. O qızıl məndədir. O qızıl dedim, mən sənə verməyəcəm, məndədir. Əgər sən o qızılı görsün, mənim deyirsəmi görərsin. Kim idi o sözcə? Elvar. Elvar Bağırov, Azad Bağırov. Qohumlarınızdır. Bəli, bəli, qonşumuz burada. Aydın.